Buyurun Elman müəllim. Bu məsələlərlə bağlı onu qeyd edeyim ki, Birləşmiş Ştatlar, ona görə Birləşmiş Ştatlar oldu ki, o 1-ci Dünya müharibəsinə 14-də başladı mı Dünya müharibəsi? 17-ci ildə qoşuldu. Bu müharibənin qaliblərindən oldu və bundan xeyli qazandı. 2-ci Dünya müharibəsinə 44-cü ildə qoşuldu və müharibənin taleyini həll edən dövlətlərdən 12 günlük savaşda da sonunda qoşuldu. İndi də müharibəyə qoşuldu və tam məsuliyyəti Amma indi lap başdan qoşuldu. İndi lap məsuliyyəti ilə deyirəm ki, bu müharibədə də qazanmış vəziyyətdə çıxan Birləşmiş Ştatlar olacaq. Niyə? Müharibənin bütün xərclərini qoyacaq Fars körfəzinin ərəb dövlətlərinin boynuna. Ona da verəcək. İndi görün, mənə elə gəlir ki, verməkdən başqa çarələr də qalmayacaq. İkincisi o baxımdan ki, Birləşmiş Ştatların hərbi sənaye kompleksi bu günləri bəlkə də özünün ən gözəl çağlarını yaşayır. Bilir ki, bu müharibə bitəndən sonra Fars körfəzi ölkələri Səudiyyə Ərəbistanı başda olmalı. Birləşmiş Ştatlar əməlli başlı sifarişlər verəcəklər. Hərbi sifarişlər ki, xahiş edirik. Peki Çinə verəcəklər? Xahiş edirik bizə, yox, Çinin gəlib nədir bu Fars körfəzinin ərəb ölkələrini İranın və digərinin təhlükəsindən qorumaq ehtimalı çox aşağıdır. Yox, silah sifarişi. Yazılım dili fərqi var. Bax, mən bunu biraz araşdırdım. Silahlardan istifadənin yazılım dilləri var da. Bax, Səudiyyə Ərəbistanı və ərəb ölkələri o Amerikanın, belə deyək də, yazılım dilinə öyrəşmiş sistemlərdir. Peykdən alır, onu emal eləyir və hərəkət eləyir. Çinin Amerikanlarla rəqib olduğuna görə dili fərqlidir. Yəni, onun necə İran başa düşür və F-35 İrana kömək eləyir birbaşa. Birbaşa özü kömək eləyir. Orada oxumağında da kömək eləyir. Bəli, birbaşa kömək eləyir. Oxumağında yox, özü ekspertlər gəlir, otururlar orada və başlayırlar dəstək verməyə. Elçin bəy çox doğrudur. O faktor ki, bugün Amerikanın o qırıcı təyyarələrini ki, vura bilir İran, o texnologiya Çinin texnologiyası. Çinin texnologiyası. Hər şey öz adı ilə çağırır. Çinin texnologiyası. Ona görə bəli, Çinə müraciət eləmək imkanı var. Arzuxan müəllim, məsələ ondadır ki, dünya bazarında Çin hərbi silah satışı baxımından öncül mövqelərdə sayılmır. Orada Birləşmiş Ştatlardır, orada Rusiyadır, orada İsraildir və s. Keçən il qələbənin 50-liyi, üzr istəyirəm, qələbəyə həsr olunmuş parad Çində 80 illiyi. Bax, o paraddan sonra çox şey dəyişdi Çinlə bağlı. Desöz ki, Çin bu günləri Afrika qitəsində söz sahibi olub, mən mübahisə eləmədim, doğrudan da çox böyük sayda resurslarına daxil olub. Ancaq Birləşmiş Ştatların bəyən mən sizə bir misal verim, sözümün canı o idi. Elə onun şübhə altına aldı da Dünyadakı bütün maraqları var. Soruşanda ki, ay Birləşmiş Ştatlar, sənin dünyada bu qədər maraqların var. Onun üçün biri yoxdur ki, hamısına üstün olsun, deyir yaxın şəhər. Yaxın şəhər havası kimi olar. Bax, siz dediniz, büdcəsini artırıb, hərbi büdcəsini artırır. Siz dediniz, hər yerdə bazası var və Kazım məndə deyir ki, indi ondan imtina eləmək istəyir ABŞ. O artıq istəmir ki, o ağır xərclər olsun. Bilirsiniz, Birləşmiş Ştatların bu, deməli, gələcəkdə bu xərclərin azaldılması və s. məsələləri uzaq perspektiv məsələlərdir. Söhbət bugündən gedir, bugünkü reallıqdan gedir. Bugün də deyik, gəlin qoruyun da körfəzi. Bugün resurslar uğrunda müharibə gedir. Trump hətta açıq şəkildə deyir, başqası olsa deyər ki, bizim geosiyasi maraqlarımız, demokratiya müdafiə deyir, mən İrandan gəlmişəm onun neftinə görə. İndi deyir istəmirəm. İndi deyir istəmirəm. Yox, elə şey yoxdur. Kazım müəllim. Birləşmiş Ştatlar açıq şəkildə bunu ifadə edir və ona görə nə qədər ki, resurslar məsələsi aktualdır, Birləşmiş Ştatlar özünün ənənəvi siyasətinə geri çəkilsin, izolyasiyonizmə qayıtsın, nə bilim, Monroe doktrinasına qayıtsın, bu gələcəyin işləridir. Söhbət bugündən gedir və sabahdan gedir. Bu reallıqda Birləşmiş Ştatlar əgər hərbi büdcəsini 1,5 trilyona qaldırırsa, bu tamamilə onun təsdiqidir ki, o bir çox məsələlər daha çox müdaxilə edəcək, hərbi yolla müdaxilə edəcək və öz maraqlarını müdafiə edəcək.